Sallallahu ala Muhammed ve ali Muhammed. Euzu billahi min nefsi ve mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu ve selamü ala seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebul Kasım Muhammed. Allahumma وآله الطيبين الطاهرين المكرمين الممتجبين واللعن على أعدائهم أعداء الله ومنكر فزائلهم أجمعين من الآن إلى لقاء يوم الدين أما بعد رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي بحق الزهراء وأبيها وبعلها وبنيها والسر المستودع فيها عباد الله Usikum ve nefsi bi tegvallah ve tegval kulub. Özümü ve siz aziz ve değerli müminleri ilahi tegvaya davet edirəm. Şükürler olsun Allah'ın sonsuz minnetine, lütfine ve inayetine ki Allah bizi yeniden öz evinde bir arada cəm elədi ve bizi de özüne baş eğmeye müvaffaq elədi. Allah'ın da verirəm öz Allah'lığına xatir. Bu büyük nimetleri ki rahmetinden verip madam el ömür günahlarımıza, hatalarımıza, isyanlarımıza Allah'ın mektebinde olan edepsizliğimize göre elimizden almasın. Amin. Ve bizi de Allah ne kadar verdiği nimetler var, nimetlere şükür ehlinden karar versin. Amin. Allah verdiği nimetleri bizim gözümüzde kiçildip adileştirmesin inşallah. Amin. Allah lütfeleyir biz Allah'ın evinin qonağı oluruq hər cümə. Allah lütf eləyir, digər vaxtlarda da Allah'ın evinə gəlirik və gedirik. Bunun bilirsiniz da nə qədər böyük hikmətləri var, nə qədər o hədis ki biz demişdik ya keçən cümələrdə ya keçən illərdə ki Hazreti Peyğəmbər deyir, üç dənə cüməni əgər heç bir zərurət olmadan tərk eləyənin qapısında Peyğəmbər deyirdi ki, od qalayın, onun qapısını yandırın. Allah rəhmət eləsin, mərhum ayın mişkini səhv eləmirəmsə ya üstadlardan digərləri bu məsələ ilə bağlı çox mövzulara toxunublar. Xüsusən çox mövzulara toxunublar və xüsusən də çox təkid ediblər bu məsələdə ki. Deyir, hətta məsələn orada ustad bəzi ruhaniyyəti və bəzi üləmanı qınayır ki, niyə siz cümə namazı barəsində olan hədislərin və ayələrin barəsində bəzi şeyləri çox xoş çatdırırsınız cəmaata? Bunun Əhl-i Beyt əleyhümussalamdan xoşluq deyilənlərində deyin. Eynən də bədliklə, belə deyim da, nəvzubillah, bədlik yox, yəni təkidlə, israrla deyildiyin də deyin. Məsciddən kənar olan tamamı proqram və tamamı bərnamənin hamısı fəsaddan ibarətdir. Başqa bir şey yoxdur ki. Məscid islahat, xarici fəsad. İki dənə yolumuz var bizim. Məscid islahatdır, möminlər, bunu yadda saxlayaq. Məsciddən kənar fəsad, fitnə. Bunun başqa yolu var. Ya Allah'ın evinde olmalısan, islahatda olmalısan, ya kənarda olmalısan, özünə və cəmiyyətinə zülm eləməlisən. Cəmiyyətinin islahatından çıxmalısan. Baxın, Qur'an deyir, innəməl müminunə ixvətun. Tamamı möminlər Kərbəla elmir. Hamısı qardaşdılar. Hamısı qardaşdılar. Hansın deyim, hansınla, izahatın hansınla başlayıq, hansından qutaraq. Möminlər qardaşdılar, mənası bilirsiniz nədir? Bir mənası budur ki, aləmin vəhdaniyyəti. Möminlər qardaşlar aləmin yəni vahidliyi, vəhdaniyyəti yəni bir nəfər oldu burada, iki nəfər oldu burada, üç nəfər oldu burada, beş nəfər oldu burada. Bunların qardaşlığının mənası budur ki, bir insanın ağlında 100 dənə əqli proqram işləyir. Vəhdətin mənası bu. 1000 dənə möminlər qardaşdı. Allah istəyir bu ayədə insanların düşüncələrinin, məhəbbətlərinin yaxınlığını göstərə. Məsələn, İslamın proqramlarının, Peyğəmbər şəriətinin hər şeyinin bir zahiri tərəfi var, bir batini tərəfi var. Məsələn, Həzrəti Peyğəmbər deyir ki, ən-nikahu sünnəti, nikah, evlənmək mənim sünnəmdir.
فَمَنْ رَغَبَ عَنْ سُنَّةِ فَلَيْسَ مِنِّي. Kim bu sünnədən xaric olsa, mən peyğəmbərdən deyil, bizim ümmətdən deyil. Diqqət edin məsələyə. Bir var ki ilə xanımın izdivacı əz cəhəti cismani, cismin və təmayülətin izdivac eləyir, ya izdivac fikri və əqidəti cəhətindən olur, əqidəvi cəhətdən olur. Meyli cəhətdən izdivaclar, ona görə xaraba qalıb bugün boşanmaların sayı 1000 artıb. Bunlar meylində izdivac eləyiblər, nə düşüncəsində, nə əqidəsində. Və ila maşallah, bu cür məsələlər çoxdur. Ki Peyğəmbər sünnəsi, Allahın şəriəti var. Bunlar hamısı nəyə xatir icra olunur? Nəyə görə icra olunur? Möminlər qardaşdılar, mənası budur. Fikirləri bir insanın ağlı 100 dənə, 1000 dənə, 1 milyon dənə, neçə milyon dənə olan əgər müsəlman müsəlman olsa, sən bəndəyi Xudanın, mən bəndəyi zəif o zəlilin ağlında 1000 dənə proqram işləyir. İnkişafdır yəni bu. Amma möminlər qardaş ola bilsələr. Fikri cəhətdən Allah bir ayədə dünyanın hər yerində olanların fikrin və əqidəsin bir məntiqə yönəldir. Möminlər qardaşlar bu. Necə qardaşdılar? O Həzrəti Peyğəmbər dedi ki, and olsun canım əlində olan Allaha. Əgər insanlar dünyada mən Peyğəmbər və Ali Peyğəmbərə düşmənçilik eləməsəydilər, canım əlində olan Allaha and olsun, Allah cəhənnəmi xəlq eləməzdi. Cəhənnəm yaranmazdı. Bu cəhənnəm buna xatir yaranıb, Əhl-i Beytə düşmənçiliyi var insanların. Allah demir, Qul la əsəlukum əleyhi əcrən illa məvəddətə fil qurba. Peyğəmbər, de gətdiyin Quran müqabilində, mən bu müsəlmanlardan heç nə istəmirəm, illa məvəddətə fil qurba. Əhl-i Beytimə məhəbbət istəyirəm. Allah bu məhəbbəti bir şəxsə yönətməklə aləmin nizamın qurur. Cəhənnəmin bu nizamdan çıxmağın müqabilində xəlqiyyətin çatdırır. Yəni bu nizamda yoxsan cəhənnəm xəlq olub. Bu məhəbbətdə yoxsan cəhənnəm xəlq olub. Mömin döyülsən, cəm döyülsən, bir yerə məhəbbət yönəlməmisən cəhənnəm xəlq olub. Lazım deyil, dünyadan köçək biz növbəti aləmdə cəhənnəm görək. Bir məmləkətin içində fəsad insanların arasında yayıldısa, o məmləkət cəhənnəmdə yaşayır. Şərt deyil, öləm gedəm Allah mənim canımı yandıra. Dünyadan köçəsən, canına ruhunu Allah əzab verə. Əgər bir məmləkətin islahatı yoxdursa, o məmləkətə cəhənnəm nazil olub. Niyə? Bir yerə məhəbbət yoxdur. Niyam, sən də dur orada. Sən də dur orada. Bir yerə məhəbbət yoxdur. Əgər bir yerə məhəbbət olsaydı, Allah cəhənnəmi xəlq eləməzdi. Eynən möminlərin barəsində bu ayə. İnnəməl müminunə ixvətun. Möminlər qardaşdılar. Mənası nədir? Mənası bundan ibarətdir. Təmami fikirləri, təmami əqidələri, təmami ideologiyaları bir məqsədə xidmət eləyir. Şəxsi fikirlər, ideologiyalar üstündə qurulan din Allahın düşmənlərinin dinidir. Şeytanın insanlara təqdim elədiyi dindir. Muaviyyənin insanlara təbliğ elədiyi dindir. Əbu Sufyanın insanlara təbliğ elədiyi dindir. Allah lənət eləsin. O zamanda, bu zamanda, bundan sonra gələnlərdə Allah islah eləsin möminlərin fikirlərin və əqidələrin. Yol tutanda hansı yola və hansı proqrama xidmət edirik, biz onu düz başa düşməliyik. Dostluqlar, düşmənçiliklər Allahın yolunda, Peyğəmbərin məhəbbəti çərçivəsində qurulmalıdır. Əgər şəxsi istəklər, şəxsi meyllər üstündə məhəbbət qurulsa, bayaq misalım vurdum, ona görə boşanmaların sayı çoxdur. Baxır vücuduna, bunun bundan xoşu gəlir, bunun da bundan. Ailə qururlar, 3 aydan da sonra nə olur? Boşanma olur. Ha, bu da dərviş toy eləmişdi bu. Suru toxlumuşdu. Həzrəti Əlini tərif eləmişdi toyunda. Bunlar niyə boşandılar? Bunlar ki, bu qapını tanıyırlar. Əhl-i Beytin yolunda bu yolun yolçularının boşanması istisnai gərək ola.
O da nəsə, nəysə, namus məsələsi nə gələr ortaya? Bu həddlərlə işimiz yoxdur. Nə oldu bunlar hər ikisi? Bu da çadralı, bu da mömin. Üzü saqqallı, barmağı da üzüklü. Nə oldu bunların bəs boşanmaları? Buna görə əqidə izdivac eləməyib, əqidə bir-birinə yaxınlaşmayıb, meyillər qurulub. Möminlər bir-birinə qardaşdı hansı yollarda? Möminlər bir-birlərinin əzizləridir, qardaşlarıdır. Hansı proqramlar əsasında, hansı meyyarlar üstündə qurulub? Niyə bugün camiyə bu qədər cəhənnəmə vasil olub? Niyə bugün camiyə bu qədər cəhənnəm yaşayır? Buna görə ki, məqsəd Allah deyil ortada. İlahi yaddan çıxıb, Allah bağışla bu fikrimizi, bu əqidəmizi. Biz bu zamana qədər nəyə görə dostluq eləmişik? Ömrümü nəyə hədər keçirmişəm mən? Nəyə görə düşmənçilik eləmişəm? İnsanın niyyəti xalis olmasa, mömin, İnsan özü bir gün zəlalətə uğrayacaq. İnsanın niyyəti xalis olmasa, o niyyət onu yarımçıq saxlayacaq. Niyə Peyğəmbər məktəbindən ayrı olan məktəblərin hamısı insanları bir həddə qədər gətirirlər? Məsələn, bu illərdə məsələn deyim ki, sosializm bir qanun qoyub. Başqaları kommunizm bir qanun qoyub. Hərəsi bir qanun insanlara tətbiq eləyib. İndi gəlin baxaq Peyğəmbər məktəbindən qıraq olan məktəblərə. O qanunlar ki, icra olunurdu insanların arasında, sosialisti, kommunisti, nəyi, nəyi. Bunlar insanları hara kimi apara bildilər? İnsanların ehtiyaclarını hara kimi ödəyə bildilər? Bir yerdə dayandılar, dayanmadılar. Özdə necə dayandılar? Gətirdilər bir həddə kimi, maddi cəhətdən inkişaf gedir. Ha, burada mənəvi inkişaf gedə bilməz. Sosializm, kommunizm mənəvi dərs qoymayıb ki, mənəvi məktəb açmayıb ki, sən və mən də onda şarik ola. Hətta dünya məktəbinin özündə sonunda xeyrəti olmayıb. İnsanlar başlayıblar, o məsələn kommunizmdən dəyişib, başqasına sosializmdən dəyişib, nəyə? Çünki bunun qüdrəti yoxdur apara. İndi o qüdrət sahibi olan Peyğəmbər bilir sənin mənim vücudumda nəyə ehtiyac var. O ehtiyacları da elə bir çərçivədə qurur ki, o çərçivədə fəsad yoxdur. Fəsad olsa çərçivədən biz çıxmışıq. Əslində orada fəsad yoxdur. Orada islahat var, orada salihlik var. Həzrəti Peyğəmbərin o bir neçə il bundan qabaq oxumuşdum o hədisi. Allah şahiddir ki, dəfələrlə o hədisi oxuyanda mən dəhşətə gəlmişdim. Dəfələrlə oxumuşdum. O qədər adamın canın sirkəliyirdi bu hədis. Ki Həzrəti Peyğəmbərin o cinlilərdən bir dənə xanım gəlirdi hər gün Peyğəmbərin yanına. Peyğəmbərdən vəhyin, bilmirəm, deyəsən mən onu demişdim o rivayəti. Hala demişdimsə də demişdim də. Zehnimdə deyil demişdim ya yox. Bilirəm hardasa o rivayəti danışmışdım o. Cinlilərdən bir xanım gəlirdi Peyğəmbərin otururdu məsləhət edirdi. Ya Resulallah. Nazil olan kitabdan mənə söz de, mənə Allahın hüquqlarından danış. Üç gün idi Peyğəmbərlə görüşdən ayrılmışdı. Üç gün. Həzrəti Cəbrail də bilirsiniz Peyğəmbərin ziyarətinə gəlirdi. Gəlirdi Peyğəmbəri ziyarət eləyirdi. Həzrəti Cəbrail Peyğəmbərin ziyarətinə gəlirdi. Allahın məmur olan mələyi. İndi bu günlərim Peyğəmbərin ziyarətinə gedənləri, batil bilənlər nə deyib? Nəğzu billah, batilliyin kökünü onda Allah qoyub. Cəbraili Peyğəmbərin ziyarətinə göndərirdi. Cəbrail gedən qapıya sən və mən niyə getməyək? Necə olur? Hədis kitablarında yazırlar ki, Cəbrail gələrdi, əyləşərdi, Həzrəti Peyğəmbəri ziyarət eləyərdi. Hə? Heç görəsən bunun fərqinə varıblar ki, Cəbrail nazil eləyən kişidir da. Elə əqidən budur ki, daşın altındadır, dəmirin altındadır. Biz Peyğəmbəri orada görsək yanılmışıq. Peyğəmbər o zərih qoyublar, biz onun adına təbərrük eləyirik. Peyğəmbər o daşın kəsəyin altında deyil ki. Onu da Allah göndərdi bir zaman, get ziyarət elə. İndi səni və mənə də göndərir ki, get ziyarət elə Peyğəmbər və Ali Peyğəmbəri. Həzrəti Cəbrəil Peyğəmbərin görüşünə gəlmişdi. Həzrəti Peyğəmbər soruşdu ki, ya Cəbrəil, mənim qapıma gələn o xanım ki var, hər gün gələrdi məndən Allahın hökmlərini istəyərdi bilə, vəhi ilə tanış olmaq istəyərdi. Neçə gündür mənim görüşümə gəlmir? Həzrəti Cəbrəil dedi ki, Peyğəmbər o bacısı ilə görüşə gedib, siləyi rəhm eləyib.
Allah pənah versin bu günlərim. O siley rəhimin olmamağından da, o siley rəhim olub zəlalətə düşməyin də əlindən. Allah hər ikisindən pənah versin. Bir qrup siley rəhmi kəsib, qohumları yad eləmir. Bir qrup da qohumları çox yad edir. O qohumlar ki, heç əyyaşlığından qalmırlar. İndi baxın, gəlin elə özümüzdən götürək. Bu günlərin burada böyüklər əyləşiblər. Onu məndən çox bilirlər. Mən hamısından üzr istəyirəm böyüklərin. Və bunu bizdən daha çox görmüşsünüz da. Bu günlərin cəmiyyətin içində axsaqqallıq məfhumu nə qədər qalıb? Sizi anda verirəm Allaha. Nə qədər qalıb? Hə? Nəslin kökün içində söz deyən kişiyə nə qədər hörmət qalıb? Hə? O böyüklər bunu yaşayıb görüblər də. O zamandakı bu zaman var axsaqqal. Yoxdur, vallahi yoxdur, billah yoxdur. Əslən də olmayacaq. Buna görə ki insanlar vəhşiləşiblər. Nəsildə kökdə söz deyənə dəli kimi baxırlar. İndi kimin nəsildə kökdə, kimin pulu çoxdur, maddiyyəti çoxdur, cəmaətində nüfuzu çoxdursa, hə, onun sözü eşidilir. Da hər nə desə qəbuldur. Onun səhvləri də düz olur. Onun səhvləri də düz olur. Qardaş, bunun bu tərəfi də var. Məmləkətin axsaqqalı tezdən yuxudan durandan pul təlində axşam yatana qədər namazsız, oruçsuz seriyalın qabağında oturanda o axsaqqalın nüfuzu qalmaz. O cavan da ona hörmət eləməz. Bəzən elə o tərəf müqabillərindən görməyək. Görürsən 50 yaşı var, axsaqqaldır. Elə söz danışır, fikirləşsən ki, görən bu 50 ilin nə cür belə ömrün bitər, keçirdib gəlib çıxıb bura. Bu cavanlıqda necə olub? Düşməyib 50 yaşında həyat necə olmalıdır? Yaşayışının fəlsəfin başa düşməyib bu. Dərk eləyə bilməyib. Görən bu 50 ili harada keçirdib ömrü? Bu cəmaat içində yaşayıb görəsən bu? 60 yaşı var, baba ilə nəvə bir dənə seriala baxırlar. O serialın da hər üzü var da. Mətbuat millətin mədəniyyətinə xidmət eləyir. İnsanların marifçiliyinə xidmət eləyir. Bugünkü mətbuatı da demirəm da. Dünya mətbuatı nə vəziyyətdədir? Heç nə da. Dünya mətbuatı biz nə vəziyyətdədir? Bəli, xanım evdə bir gün ərindən diqqətsizlik görsə, boşana bilər. Bəli, kişi evdə bir gün xanım onun qabağına çayı gec qolsa, qoysa ondan ayrıla bilər. Bəli, xanım evdə oturub sosial şəbəkələrdə digər naməhrəmlərlə yazışa bilər. Çünki inkişaf eləyib axı. Nəfsin inkişaf eləyib axı bunun. Doyumsuz nəfs deyə bu. Da evdəkin görmür bu. O fonla çəkilən şəkillər bunun marağını oyadıb. Evdə məzlum olan, əl qabarı ilə işləyib, evə tər içində gələn, gün yandıran kişini görmür o. Fondakı maraqlı şəkillərə baxır bu. Bəla deyə bu. İndi durub bir məmləkətin 60 yaşında axsaqqalı bu şeylərin barəsində xoş təəssürat oyadanda nə deyəsən bu axsaqqala? Necə qəbul eləyəsən bunun böyüklüyü? Allah salamat eləsin, amma bu fikirdə olmayanlarımız da var. Çöldə zəhmət çəkir ər, nə zülümlə əziyyət çəkir. Bu da oturub evdə, kondisionerin qarşısında, hər gündə kompüterin qabağında, sosial şəbəkələrdə. Bu evə gələndə o əziyyətlə, o kişini bəyənər bu, əgər bunun o nəfsi meyli başqa yerlərə oyanıbsa. Peyğəmbər dedi, Allah lənət eləsin o xanımına ki, ərinin rizayəti olmadan qapıdan bir addım çölə atar. Qədəmə bağlıdır öyle bu. Fikirə bağlıdır deyə əsasən bu. Qədəm də öz yerində. İndi ərdən icazəsiz fikir yoxdur ki ailədə. Onun sabah evdə uşağı nə tərbiyə alıb? Uşaq nə tərbiyə görüb? Uşaq ailədə necə böyüyüb? Səhərdə o uşaq gələcək, qoşulacaq Vəhabiyə. Saqqalın uzadacaq, şalvarın kəsəcək, sonra özünün anasın, bacısın, namusun, digərlərinin halalı biləcək. Evdə valideyn, sən körləmsən da bunu. Sən zəhərləmsən. Hələ bir 50 il, 20 il bundan qabaq bu qədər yox idi. İndi bundan sonra gələn gənclərin gələcəyi nəcər olacaq? Allaha pənah aparırıq bir şeydən. And olsun Allaha, bu adamın ürəyini yandıran məsələdir. Mən bu yaxınlarda bir yerdə oturmuşduq. Bərbərdə oturmuşdum.
Da indi bərbər də işin görür, televizorda qoyub qulağımız deşdir da. Bir neçə dənə ailənin ayrılığın müzakirə edirlər mətbuatda, televiziyada. Pərverdigara o deyir, bu deyir. Bir neçə nəfər də durub da oturmağa səbri çatmır ya cağa. Durublar ayağa belə maraqla ki, görək bu nə deyəcək? Bunun maraq. Dedim vallah günah ordakında deyil, günah sizdədir. Sən baxıb onda maraq oyatmışsan. İçkisən olmasa heç içki satan da olmazdı. İçmisən satırlar. Baxmısan bu mətbuata, bu televiziyaya, bunlarla çıxırlar ki, elə bu cür olmalıdır da. Elə mə, baxırsan axsaqqal axsaqqal adamlar oturublar televiziyanın qabağında. Bu nə fikirləşir görəsən? Bu fikirləşir ki, bunun evindəki də baxır buna, maraq oyanır ki, aha belə şey də var. Bilməyənlərin də ürəyinə bir zəhər atır. Həzrəti Peyğəmbərə dedi ki, Cəbrail, ya Rəsulallah, o bacısının görüşünə gedib, ziyarətinə gedib. Amma Allaha xatir gedib, Allaha xatir ziyarətə gedib. Allah sənə anda verirəm, öz Allahlığına xatir, aqibətimizi xeyirlərdən qərar ver. Allah sənə anda verirəm, rəhmətinə xatir, günahlarımızı rəhmətindən əff elə. Allah gələcək günlərimizi xeyrə mübəddəl elə. Allah bizi Əhl-i Beytin yolunda sabit qədəm olanlardan qərar ver. Allah camiyənin islahatı ilə məşğul olmağı bizlərə lütf elə. Allah rəhmətinə xatir bizi öz yolunda Həzrət Əmir əleyhissalamın vilayətində sabit qədəm elə. Allah İmam Zaman ağanı yerin göyün bəlasından hifz elə. Allah İmam Zamanı yerin göyün bəlasından hifz elə. Allah İmam Zamanın gəlişi ilə dünya müsəlmanlarına fərəc inayət elə. Allah İmam Zaman sahəsində rəhbər müəzzəm və sail füqahanı hifz elə. Allah tərəfdarların müvəffəq yerin göyün bəlasından hifz elə. Allah İslamın bayrağını ümumi dünyada bərqərar elə. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd allahu səməd. Ləm yəlid və ləm yuvləd və ləm yəkul ləhum kufuvən əhəd. Sadəqəllahul əleyyül azim. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Sələvat zikrini. Bismillahirrahmanirrahim. Və bihi nəstə'in innəhu xeyr nasir və mu'in. Və sallallahu alə rəsulihil əmin və alihil məyəvmin. واللعن على أعدائهم أعداء الله ومنكر فزائلهم أجمعين من الآن إلى لقاء يوم الدين أما بعد رب اشرح لي صدري ويسر لأمري واحلل عقدة من لساني يفقه قولي بحق الزهراء وأبيها وبعلها وبنيها والسر المستودع فيها عباد الله اوصيكم ونفسي بتقوى الله وتقوى القلوب özümü və siz əziz və dəyərli möminləri Allahın əmrlərinə riayət eləməyə dəvət edirəm. Şükürlər olsun Allahın sonsuz minnətinə ki Allah bizi camiyənin fəsadın başa düşməyə müvəffəq eləyib. Həmd olsun aləmlərin Rəbbinə ki, bizim layiq olduğumuzdan artıq da nemətləri halımıza şamil eləyib. Allaha da verirəm, öz Allahlığına xatir Allah verdiyi nemətləri madam əl-ömür əlimizdən almasın. Bizi də özünün verdiyi təmam nemətlərə şükür eləməyə, təşəkkür eləməyə müvəffəq eləsin. Allah bizi neymətin qədrin bilənlərdən eləsin inşallah. Həzrəti Peyğəmbər dedi ki, Həzrəti Cəbrail dedi, ya Rəsulallah, bacısının görüşündədir. Bunun üçün, özüm o deyil, oxuyacağım, sadəcə də hədisi demişdim. Birinci mənbər çox getdi, onun üçün saxladım o hissəsin. Həzrəti Cəbrail Peyğəmbərin evindən xaric olandan sonra bu xanım gəldi. Salamun əleykum, ya Rəsulallah. Həzrət Peyğəmbər buyurdu ki, əleykumussalam və rəhmətullah. Allahın salamı və rəhməti də sənə olsun. Neçə gündür yoxsan, Əfra xanım, haradasan? Dedi, ya Rəsulallah, bacımın ziyarətinə getmişdim. Getdim bir bacıma baş çəkəm, onu ziyarət eləyəm. Peyğəmbər dedi ki, Əfra xanım,
bu ziyaretten ben öz dilimizde deyim, ne təəssürat gördün, ne təəssürat bölüşə bilərsən, ne görmüşsən bu yollarda, bu səfərdə nə ilə üzləşdin? Dedi, ya Resulallah, çox şeylər görmüşəm, çox əcib hadisələr mən görmüşəm, çox möcüzatlar bir mənada deyim, görmüşəm, çox təsir oyadan hadisələrin üzləşmişəm. Peyğəmbər dedi onun içində ən səni təəccübə gətirən nə oldu? Onu danış mənə. Həzrəti Peyğəmbərin ehtiyacı yoxdur bir xanımdan nəsiyyət ala. Bu hadisədən Peyğəmbərin xəbəri var, istəyir bunun dilindən eşidə. Deyir, ya Resulallah, bacımla ziyarətdən qayıdanda mən dənizin kənarında gördüm bir ağ qaya var. Gördüm o qayanın üstündə şeytan oturub, əllərini də qaldırıb göyə. Allahla danışır və münacat eləyir. Deyir, Pərverdigara, sən özün Quranda and içmisən ki, and olsun Allahlığıma şeytanı yandıracam cəhənnəmdə. Allah sən and içmisən, vədin də yerindədir, sən vədinə xilaf Allah deyilsən, bilirəm məni cəhənnəmə aparasın. Amma Allah, istəyirəm səndən o şəxslərin hörmətinə ki, məni ki cəhənnəmdən yandırdın, qurtardın, vədinə sadiq oldun, məni dünyada adın çəkir. 5 nəfərlə məhşur elə qiyamətdə. Mən hər insanla bir yerdə olmaq istəmərəm. Peyğəmbər dedi ki, Əfra xanım, kimin andına, kimə anda verirdi Peyğəmbər? Şeytan Allahı kim anda verdi? Dedi, ya Resulallah, birinci gördüm, deyir ki, Allah səni anda verirəm Muhammedin hörmətinə xatır. Allah səni anda verirəm Əlinin hörmətinə xatır. Allah səni anda verirəm Həzrəti Zəhranın hörmətinə xatır. Allah səni anda verirəm Həsənə Hüseynin hörmətinə xatır. Məni yandırandan sonra, cəhənnəmə aparandan sonra məni bu adın çəkdiklərimlə bir yerdə elə. Məni axirətdə bunlarla yaşayım. Hər adamla istəmərəm mən bir yerdə həyat sürüm, axirət həyatımı. Deyir, təəccüb elədim, soruşdum ki, məlun, sən hardan bilirsən bu adları? Sən ki, bunların məktəbinə özün düşmənçilik yaratmışsan. Sən ki, bugün zəmanənin sahibin bu insanların əməli ilə qoymuşsan neçə əsrlərdir söylərdə. Zamanənin sahibi neçə əsrlərdir şeytan hakimiyyəti var, gəlmir. İnsanların qəlbində ilahi hökumət ola, ilahi məhəbbət ola İmam Zaman gələ. Bilirsən biz niyə İmam Zamanın intisarını çəkə bilmirik? Heç kimə aiddir. Bu söz mənim özümə aiddir. Mən niyə İmam Zamanın intisarını çəkə bilmirəm? Hələ evimdə sutqalarla ac yatmamışam. Nə özüm, nə aləm ac qalmayıb. O Fələstində, Yəməndə bugün ac yatan körpələr kimi evimdə balam nalə eləməyib. Ona görə mən nalə eləyib İmam Zamanı çağıra bilmirəm. Gəlsin bu zalimlərin hesabını özü aparsın. Hələ o qədər yanmamışam, amma zamanın hər üzü var. Bir gün dönəcək, o müsibətlər bizdə də baş verəcək. Günah eləyən, mənim kimi üzü qaralar, fikirləşmişik ki, hər günahım kimi İmam Zamanı çöllərə salanda cəmaat ac yatdı evində, millətin haqqı əlindən getdi, cəmaatın körpələri acından öldü, İmam Zaman var, yerin göyün sərvəti qapıları insanların üzünə açılıb, amma niyə bağlanıb? Yoxdur zamanın sahibi, o yetimlərin haqqı bizim boynumuzdadır. Sən mən İmam Zamanı çöllərə salmaqla millətin balasını yetim qoymuşuq. Günahın, fəsadın bu qəbildən hər nə istəsən saya bilərsən. Bir gün zamanın çarxının, üzünün dönən vaxtı var. Allah açıb qapıları, hələ heç kimin evində sutqalarla ac yatmır balası. Ona görə İmam Zamanı çağırmırıq. O Fələstinin, Yəmənin, o küçələrdə qalan ac uşaqların naləsi sənin mömin qəlbini ağlatmasa, nəyə lazım bu din? Nəyə lazım bu namaz? Nəyə lazım bu əhkam-ı şəriyyə? Dəstəmaz belə aldım, namaz belə qıldım. Rüku bu oldu, səcdə bu oldu. Əgər qəlbin o məzlumlara yanmırsa, nə faydası var bu dinin? Nə faydası var bu namazın? Olmasaydı İmam Zaman çöllərdə, məmləkət Gülüstan olardı. Heç kim dərd görməzdi. Dünyanın bu qədər zülmükarları
O Fələstində görmüşsünüz uşaqların başına nə oyunlar açırlar. Evindən uşaq məktəbinə gedəndə o bəzi kadrlar götürüb verirdilər ha. Uşaq evindən harasa gedəndə görmüşsünüz ona küçələrdə nə zülümlər eləyirlər. Nə qədər qəlbimizi yandırıb bu vəziyyətlər. Nə qədər ürəyimizi dağlayıb bu vəziyyətlər. Nə qədər evimdə çörək yeyəndə fikirləşmişəm Allah, hər gün növbə növ qidalar vermisən, amma məmləkət var, körpələri aynən tapmırlar bunu. Nə qədər qəlbini yandırıb, ay mömin. İnnəməl müminuna ixvətun. Bu da sənə qardaşdır da. Bu da səndən peyğəmbər qəbul eləyib da. Bu da səndən kitab qəbul eləyib. Bu da səndən Allah qəbul eləyib. Nə qədər danışıb gülə-gülə o xoş təamlı yeməklərdən yeyəndə düşünmüşəm o yetimləri. Ki mən evimdən bir metr qırağı düşünə bilmirəm. Nə Fələstin, nə Yəmən. İmam zamanı biz o zaman nalə ilə çağıracağıq. Evimdəki körpəm gərək ac yata. Qəlbim dağlana. Uşaq valideyn gələndə gözü onun əlində qala. Amma verməyə bir şey olmaya. Onda elə nalə ilə çağıracaq imam zaman. Tez gəl zülüm ərşi götürdü. Sən mənim evimin ərşin götürməyib da. Mömin müsəlman qardaşının bacısının evinin ərşin bürüyüb o zülüm. Dedim şeytana ki, sən niyə bunların adına anda verirsən? Sən ki elə bunlara cəmaatı, bunlara düşmən sən elədin. Deyir, Həzrəti Adəm yaranmamışdan neçə əsr qabaq mən gördüm bu şəxsiyyətlərin adını Allah yazıb lovhu məhuza və aləmi də bunların hörmətinə xəlq eləyib. Çox ümidli. O bir nəfər üləmadan biridir, gəldi tutdu İmam Hüseyin ağanın hərəmindən. Dedi ki, İmam Hüseyin, sən anda verəm anan Zəhraya bağışlamaq. Gördülər, nalə elədi özündən getdi. Aylanda gəldilər, dedilər, ağa, sən niyə deyirdin? Kimi bağışlamasın? Dedi İmam Hüseyin ağanın o qədər geniş rəhməti və ürəyi var. Qorxuram Yəzidi də bağışlayar. O qədər geniş məhəbbəti var. Qorxuram birdən Yezdi Ömər Sədi bağışlayar. Bu boyda geniş rəhmət süfrəsini açıblar bizim üzümüzə. Ki biz aləmdə ən böyük sərvətlilərik. İmam Hüseyin ağa deyir bu sözü. Ki dünyanın ən böyük sərvətliləri Hüseyin deyənlərdir, Əli deyənlərdir, Peyğəmbər deyənlərdir. Bu boyda sərvətin, nemətin içində kimin kimə qarşı nə qədər məhəbbət oyanıb? Sənlə mənim bir-birimizə olan nifrətimiz dünyada zülmün qapısını açıb, bunu yaddan çıxartmayaq. Fərdlərin bir-birinə düşmənçiliyi camiyənin düşmənçiliyidir. Sən mən olmasaq cəmiyyət olmaz. Bizdən təşkil tapıb bu cəmiyyət. Düşmənçilik zülmün kökün qoyur, mömin. Yaxşı fikirləş. Elə bilmə sənin mənim düşmənçiliyimin heç bir təsiri yoxdur. Sənin mənim düşmənçiliklərimizin təsiri olmasaydı, Həzrəti Zəhra Əlinin gözü qabağında məzlum olmazdı, şəhid olmazdı. İmam Həsənin gözü qabağında küçədə döyülməzdi. Bu kinlər, küdurətlər Allah bizə bu boyda evinin qapısını açıb. Allah görəsən, nə axtarıram mən dünyada? Heç nəyi verməyəsən, öz adımdan deyirəm. Və amin deyən, ürək istəyənlərə də bunu arz edirəm. Allahın rəhmətinə xatir, Allahın rəsuluna xatir, Allahın əhl-i beytinə xatir, İmam Hüseynin məzlumiyyətinə xatir. Allah hər şeyimizi əlimizdən ala, dünya baxımından. Amma evinin, dininin sakini qərar verə bizi. And olsun Allaha, hamısı gedəndir əlimizdən. İstəsək də gedəcək, istəməsək də. Peyğəmbər demədi, bir-birinizin qədrin bilin. Bir gün sizi özünüz istəmədən də sevmədiyiniz bir yerə həmsəfər eləyəcəklər. Kəş Allah bizim düşüncəmizdən hər nə qədər meyl o xərizəmiz var, onu çıxarda Allah özünün istəklərin qəlbimizə və düşüncəmizə yönəldə. Adam ola ilahiləşə, adam rəhmaniləşə. Allah Quranda deyir, Ər-Rəhman əlləməl insan, ya əlləməl Quran.
tələqəli insan. İnsan da, təlim də, tərbiyə də Ər-Rəhman. Allah ondan yarattı hamısını. Yarattı Rəhmanı yaddan çıxartdıq. Qəlbimiz rəhimlə yox. Elə bir Allah dedi, Əl-Cəbbar xələqə, əlləməl məsələn insan, əlləməl Qur'an, ya xələqəl insan. Cəbbar yaratmadı, Allah deyir, Ər-Rəhman, Rəhman yarattı sizi, rəhmindən yarattı sizi. Gərək o yaradan qəlb, rəhm qapıları ilə yaşaya. Nifrət, tənəffür, kin, küdurət, qərizə yox, düşmənçilik yox. Özünü qoy kənara, özünü elə din. Libası dini geyin onunla yaşa. Öz libasını çıxart, cəhalət, nadanlıq libası soyun, təqva libası geyin, İslam libası geyin, mömin libası geyin, bununla yaşa. Həzrət Peyğəmbərin Əbazərə nəsiyyəti buydu. Ya Rəsulallah, bi abi əntə və ummi. Ya Rəsulallah, atam anam sənə qurban, mənə nəsiyyət elə. Və əbsini bi vasiyyəti yənfəğuni illahu biha. Ya Rəsulallah, atam anam sənə qurban, mənə bir nəsiyyət elə ki, dünya və ahirətimin xeyri mənə nəsib olsun inşallah. Gələn cümə qismət olar. Həzrət Peyğəmbər Nəvazirə nəsiyyətin oxuyarıq. Özümə borc bildim ki, mövzudan kənar bəzi məsələləri deyəm. Əlbəttə cümə mövzusundan kənar. Nəinki camiyənin elə mövzusudur. Əyləşin, əyləşin. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd allahu səməd. Ləm yəlid və ləm yulad və ləm yəkul ləhum kufuvən əhəd. Sadəqəllahu aliyyul azim. Və səlamu aleykum və rəhmətullahi və